Salam, videonu izleyen hər kəsi xoş gördük. Bugün sizlərlə keks tortunun hazırlama videosunu bölüşəcəm. Əvvəlcə boş qaba 5 ədəd yumurtanın ağını və 1 çimdik duz əlavə edirik. Mikserlə ağarana kimi çalırıq. Yumurta bərkməyə başladıqdan sonra şəkər tozunu az-az əlavə edə-edə mikserlə yenidən çalırıq. Şəkər tozu tamamilə yumurta ağının içərisində əriyənə qədər mikserlə qarışdırırıq. Daha sonra isə yumurtanın sarılarını bir-bir yumurta ağının içərisinə əlavə edirik. Daha sonra unumuzu, qabartma tozumuzu və vanilimizi az-az əlavə edirik və qarışdırırıq. Unu əlavə etdikdən sonra mikserlə yox, əl çırpıcısı ilə qarışdırmağa başlayırıq. Bu hissəsində ehtiyatla yavaş-yavaş qarışdırmaq lazımdır ki, yumurta ağının köpüyü yatmasın. Videonun bu hissəsini yorucu olmasın deyə biraz tezləşdirmişəm. Amma siz yavaş-yavaş etməlisiniz və yaxşıca qarışdırmalısınız ki, yumurtanın içərisində onlar topaq-topaq qalmasın. Ən sonda isə dur yağımızı və suyumuzu əlavə edib qarışdırırıq. Soba listinin içərisində yağlı kağızımızı sərib, üzərinə qəlbimizi yerləşdiririk və hazırladığımız tort xəmirini qəlbin içərisində əlavə edirik. Yüzsəksən dərəcəli sobada əvvəlcə altına, sonra isə üstünü bişirdik. Artıq
Tortun keksləri pişdi və hazırdır. Bir kənarda soyumağa bıraxırıq. Tortun keksləri soyuyana qədər biz isə tortun içliyi üçün olan qozumuzu, şərbətimizi, karamelimizi və qaymağımızı hazırlayıq. Şərbəti üçün 1 stəkan şəkər tozuna 1 stəkan qaynar su əlavə edirik. Üzərinə 4-5 damcı limon suyu sıxıb qarışdırırıq. Və bir kənarda soyması üçün gözlədirik. İndi isə karameli hazırlayaq. Karameli hazırlamaq üçün ocağı yandırırıq, tavanı ocağın üzərinə alırıq. İçərisinə hər tərəfinə yayılacaq şəkildə 1 stəkan şəkər tozunu əlavə edirik. Çox güclü ateşdə olmamaq şərti ilə yavaş-yavaş şəkərimiz əriməyə başlayır. Biraz əridikdən sonra qarışdırırıq. Qarışdıra-qarışdıra əridirik. Tam əridikdən sonra diqqətli olmalıyıq ki, şəkər tozumuz tam ərisin. Yoxsa içində topaqlar qalar. Tam əridikdən sonra içərisinə bir yemək qaşığı çərə yağı əlavə edib onunla birlikdə qarışdırırıq. Ta ki çərə yağı əriyənə qədər qarışdırırıq. Çərə yağı əridikdən sonra isə üzərinə bir stəkan südü az-az əlavə edirik. Az-az əlavə etmək lazımdır ki, içərisində topaqlar yaranmasın. Az-az əlavə edib də qarışdırırıq. Rəngi qırmızı şəkildə olanda götürmək lazımdır. Çox pişirmək olmaz. Çox pişirsək, həm rəngi qaralar, həm də ki, acı tamı verməyə başlayır. Süd tamı içində qarışdırıb həll olduqdan sonra bir boş qaba əlavə edirik. İçərisində biraz şəkər tozları diri-diri qalıb. Buna görə mən blenderlə qarışdırıb tam pürüzsüz hala gətirirəm. Bunu isə izlədiyim bir kanaldan öyrənmişəm. Buradan ona da təşəkkürümü bildirirəm. Soyması üçün bir kənara alırıq, ara-ara qarışdırırıq. Soyduqdan sonra daha yaxşı həcm alır və qatlaşır. Kremimizi hazırlamağa keçək. Kremimizi hazırlamaq üçün bizə bir ədəd 370 qramlı qatlaşdırılmış süd və bir ədəd dekorab qaymaq lazımdır. Əvvəlcə dekorab qaymağı açıb boş qabımızı əlavə edirik. Bunu da qeyd edim ki, kremimizin yaxşı alınması üçün qaymağımız mütləq şəkildə soyuducudan çıxmalıdır. Soyuducunun aşağı gözündən. Hazırlanmamışdan əvvəl ən az 2 saat soyuducunun aşağı gözündə soyudulmalıdır. Əvvəlcə qaymağımızı qar kimi ağarana qədər çalıb, sonra isə üzərinə qatlaşdırılmış südümüzü əlavə edib qarışdırırıq.
İndi isə soyulmuş kekslərimizi ortadan iki hissəyə bölürük. Mən həmişə etdiyim üsuldan istifadə edəcəm. Əvvəlcə keksin kənarlarına bıçaqla iz qoyuram, sonra isə bir sap köməyi ilə ortadan tam bərabər iki hissəyə bölürəm. Başlayaq tortumuzu yığmağa. Əvvəlcə keksimizi qoyuruq. Üzərinə hazırlayıb soyutduğumuz şərbətdən əlavə edirik. Sonra isə üzərinə 2-3 böyük qaşıq qaymağımızdan qoyub, üzərinə yaxşıca hər tərəfinə gələcək şəkildə yayırıq. Qaymaqdan sonra hazırlayıb soyutduğumuz karameldən 4-5 qaşıq hər tərəfinə gələcək şəkildə yayırıq. Sonra isə üzərinə bir ovuc cəviz ləpəmizdən tökürük.
Artıq tortumuzu yığdıq və hazırdır. Videonu izləyən hər kəsə təşəkkürümü bildirirəm. Videonu izləyib bəyəndinizsə, bəyən düyməsinə basıb, kanalıma abunə olub, mənə dəstək olmağı unutmayın. İndidən hazırlayan hər kəsə nuş olsun. Yeni videolarda görüşmək ümidi ilə. Hələlik!